Mən sizin hamınızı Böyük Qadınlar Bayramı münasibəti ilə təbrik eləmək istəyirəm. Bu 8 mart deyil, 8 mart bilirsiniz ki, rus dilində deyirlər, adın azından qadu itona xadu. Qaça qaça qadınlarımız əslində bu kişi bayramıdır. Səhərdən axşama kimi qadınlar pişirirlər, düşürürlər, axşam biz yiyib içirik onların sağlığına bayda qaldırırıq. Amma Azərbaycanda ənənəvi olaraq 2 fevralda başlayırdı və boz ayının əvvəlinə kimi 21 fevrala qədər 20 gün böyük kiçik çillə böyük qadınlar bayramı var idi və Novruz bunun içindən yetişir. Burada Xıdır Nəbi gəlirdi ayın onu. Sonra yalancı çərşənbə, xəbərli çərşənbə, sonra o bizim o təbiət çərşənbələrimiz gəlir. Axırda 7-liyi Novruz bağlayırdı, 6 çərşənbə ilə 7. Və bu kişilər bayramı 21 dekabrda başlayır və 1 fevralda qutaran 40 günlük kişilər bayramının əvəzində 40 gündən daha çox qadınlar bayramı. Çünki Novruzun simvolikası qadın simvolikasıdır. Muğam da Novruzda daha çox oxunurdu və muğam da qadınlıqla bağlı musiqidir. Bizim alimlərimizdən Sevda xanım da yazır ki, muğamın səthdə forması, açılışı rombu verir, yəni paxlavanı verir. Düşüncəmizdə fəzə forması isə piramidanı verir və Azərbaycan mətbəxi dözdüyündə səhvdə həmişə deməli romb formasındadır, fəzə strukturu isə piramida şəklindədir və bu elementlərdən həddindən artıq çox istifadə olunur. Qadınlarımız bilirsiniz ki, paxlava üzük xoşlayırlar, paxlava sırğalar. Analarımız istər-istəməz avtomatik olaraq xəngəli, sulu xəngəli, qazmağı və s. hamısını romb şəklində dorğuyurlar və bu İnkişaf doğunuş simvoludur. Rombun özü indi Novruz bayramında görürsünüz ki, il boyu qadınlarımız təzə il gəldi, heç kim paxlava pişirmirdi. Amma Novruz gələn kim hamı işə düşür, avtomatik başlayırıq. Qadınlarımız yığışırlar, başlayırlar paxlava dorğamağa və orada ortasında olan simvol da bu böyük qadınlıq doğunuşun simvoludur, günəşin və gözün simvoludur. Digər tərəfdən indi unudulmuş və Yusuf Vəzir Kəmənzəminin yazdığı kimi Novruz qədər möhtəşəm olan bayramımız, Azər bayramı zamanı kişi simvolları, kuliş pişirilirdi və başqa bu dualizm saxlanırdı və o zaman daha çox saz musiqisinin vaxtı idi. Siz bilirsiniz ki, məsələn, Koroğlu əlinə kəmançıya tar ola bilməzdi, Sadıqcan tarı dizin üstündən sonra qaldırdı siniyə. Mütləq saz olmalı idi, çünki sazla qılınç bir yerdə ola bilər. Saz olan yerdə Azər bayramında qışın sərtliyində öldürmək olar, qan töhmək olar və Novruz bayramında ət məhsulları yiyilmir, kəsim yoxdur. Çünki öldürüm yoxdur, yalnız doğunuş var. Biraz qabağa gedərək, Vatikandan gələn tərbiyə almış Çar Piotrun fəlsəfəsində bütün sahələrdə qadınlıq simvollarını kilsədən başlayaraq, mətbəxtə də hər yerdə aşağı indirdi və kişilik simvollarını bərkitməklə Rus xalqını döyüşən xalq elədi və ordu yaratdı. Azərbaycanda isə Azər bayramı yavaş-yavaş unutdururdu və ondan sonra Azərbaycanda artıq döyüşçülər deyil, daha çox sənətçilər, alimlər, yaracı adamlar daha çox doğulmağa başladılar. Amma əskərlər demək olar ki, əskərin doğulmağı azaldı və ölkəmiz böyük Azərbaycan anlamı hissə-hissə parçalanıb indiki 5 hissiyə bölündü və tikələndi. Yəni, bu dualizmin mədəniyyətdə saxlanması üçün çox böyük potensialımız var. Və mən bu Novruz bayramından, bu Qadınlar bayramından bağlı, bir də bizim Şəkər buramız var, bilirsiniz ki, Azər bayramında kişilər artıq evə gəlirdilər, evdə qalırdılar. Ona görə Novruz bayramında bizim xanımlarımız artıq bir çox hissəsi 3-4 aylı uşaqlara boylu olurdu və Şəkərbura həmin o 3-4 aylıq boylu xanımın simvoludur ki, doğunuş olacaq, yaxşam olacaq, millətimiz davam edəcək, yeni insanlarımız dünyaya gələcək, yeni yaradıcılıq olacaq. Və mən burada bu tədbirlə bağlı mətbəxtdən daha çox cəmiyyətimizdə çox səhv formalaşan qadına münasibətdə mentalitet deyilən bir şeydən danışmaq istəyirəm və xaricdə də olanda tez-tez bəzi alimlər, filosoflar, bəzi mütəxəssislər bir sıra dini suallar verirdilər. Azərbaycanda qadının başının bağlanmağı, İslamda qadının başı niyə bağlıdır, qadının başının
açıq olmasının azadlıq kimi verilməsi və s. və s. bunlar məni çox düşündürürdü və bugün TEDx imkan verdi ki, bu barədə sizinlə bölüşüm. Birincisi, Azərbaycan xalqının mentalitetində hər şeydən qabaq dil xalqın psixologiyasını özündə çox gözəl əks etdirir. Bizim dilimizdə qadın-kişi cinsi yoxdur. Yəni, bir cins var, bərabərlik var. Dilin özündə bir bərabərlik var. Mən onun əleyhinəyəm ki, indi gender problemlərindən danışanda kişi qadın bərabərindən danışdılar. O qədər elə elədilər ki, qadını endirdilər kişinin səviyyəsinə və çalışdılar onu bərabərləşdirsinlər. Bunu eləməkdən çox-çox uzaqam. Mahatma Gandhi deyir ki, biz bir qadını tərbiyə eləyiriksə, biz bütün bir ölkəni, cəmiyyəti tərbiyə eləyirik, yetişdiririk. Bir kişini tərbiyə eləyiriksə, yalnız bir adamı tərbiyə eləyirik. Bir adamı yetişdiririk. Və bu yüzdən də mental xüsusiyyətlər bizim nağıllarımızın, əfsanələrimizdən gəlir. Gəlin, baxaq, bu üçün gün Azərbaycan xanımı qızı gedib hənsiz bir kişiyə deyə bilərmi ki, mən səninlə evlənmək istəyirəm, məni al. Bu qəribə qəbul olunur və deyirlər, bu bizim mental xüsusiyyətimizdə yoxdur. Amma gəlin Koroğluya baxaq, nigar Koroğlunu heç görməyib, daşıq cununu göndərir ki, ged ona deyilə və gəl apar məni bir şeylə göndərir. Yəni, əgər mən xotkarın qızıyam, savadlı, yüksək səviyyəli bir xanımam, Koroğlu kimdir ki, gəlib mən deyəndən sonra mən aparmasın? Bu, Azərbaycan xadının özünə inamı və yüksəkliyinin bir göstəricisidir. Ərəb zəngi yolu kəsib deyir ki, mən ərə getmək istəyirəm, amma özümdən güclü kişi istəyirəm ki, mənə qalib gəlsin ağılda və cəngdə. Və onu o qədər sevən, o qədər istəyən var elə bir güclü xanıma evlənməyi ki, onların başından qalaça tikdirib. Deməli, Azərbaycan xanımının bu başqa bir obrazıdır, özünə inamlı. Dədə Qorquda gələk, qoca oğlu qantur alıb, atası soruşur ki, niyə evlənmirsən? Deyir, mən eləsini istəyirəm ki, mən yerimdən durmamış, o durmuş olsun, mən düşmənə varmamış, o varıb baş kəsib gətirmiş olsun. Kişi özündən güclü, bugünkü gənclərimizdən fərqli olaraq kişilər özlərindən güclü qadın istəyirlər, çünki qədim Azərbaycan fəlsəfəsinə görə kişi at minər. Uzun qulağı hamı minə bilər və uzun qulağın doğduğu qoduq olacaq və üzrüm, verdiyi tərbiyə də həmin şey olacaq. Bamsı Beyrəklə Banu Çiçəyin görüşünü yadınıza salın kitabda da Qorqutdan. Bunlar görüşürlər, at çapırlar, ox atırlar filan. Axırda Bamsı Beyrək başa düşür ki, buna qalib gələ bilməyəcək, iç dışoğuzda biabır olacaq və Ərəb zənginin yıxanda istifadə olunan qeyri-düzgün priyomdan istifadə edib Banu Çiçəyi yıxır duranda. Banu Çiçək indikidir, belə oldu, gərək irəli durasan. Yəni, evlənmək təklifini yenə xanım eləyir. O da boynunu fikir deyir, nə deyirəm ki? Yəni, mən bir neçə şeyi gətirdim, belə məsələlər çoxdur. Həcəri özündən ay qoçaq nəbi. Azərbaycan mentalitetində qadın güclü, azad və yüksək məxluqdur. Çünki kişilər döyüşə gedəcəklər, ya heyvanları aparacaqlar köçlə dağa, qaydında görəcəklər ki, oğlanları ox atır, yay dartır, qılınc oynadır, bunların hamısını anası öyrədir, savadlıdır, bacarıqlıdır. Və bizim bu xüsusiyyətlərimizdə niyə belə dəyişiklik getdi? Mən sizə bir şey deyim, haradasa 3-cü əsrdən başladı, sonra daha çox 5-ci və sonra orta əsrlərdə özünü çox güclü bir üzə verdi. Dünyanı idarə eləmək üçün bir neçə şeyi qadağan qoydular və qadını yalançı xristiyanlıq alçaltmağa başladı. Birinci təbii ləzzət olan qida ləzzəti idi. İnsan yeməsə məhv olar, o ləzzəti duymasa da yeməyə can atmaz. Bioloji fərq kimi bütün heyvanlarda da bu var, insanlarda da. İnsan yeməkdən ləzzət alırsa, daimi olaraq bu yeməyi tapmaq üçün müəyyən bir hakimiyyətə və yaxud pula can atmalıdır. Və bunun qarşısını almaq üçün qurmançılığı, qarınqulluq elan eləyib onları, yadınızda isə tonqallarda başladılar yandırmağa. İkinci cinsi ləzzəti qadağa qoyub ən gözəl qadınları başladılar yenə tonqallarda yandırmağa və üçüncü ləzzət, yaradıcılıq ləzzəti alimləri də yandırırdılar. Və xristiyanlıqda evlənməmək adəti andı var. Manaqlıq var. Bu deməkdir ki, qadına toxunmayan kəs daha müqəddəsdir, daha təmizdir və bu fəlsəfədə qadın murdardır. Və bu günə qədər davam eləyir. 19-cu əsrin əvvəli, 18-ci əsrin axırlarında Avropada din alimləri toplaşıb müzakirə eləyirdilər ki, qadının ruhu var yoxsa yoxdur. Bu faktlardır. Sonra
Qadını bu səviyyə saldıqlarına görə sonra yaranan ədəbiyyatın özündə, fəlsəfədə də qadına yuxarıdan aşağı baxma bir adəti yarandı. Biz hamımız orta məktəbdə Mark Twain'i, Hugo'nu və başqalarını Shakespeare'i oxuyuruq. Yadınıza salın, Shakespeare'də ya başqalarında hansı yazıçının əsərlərində qadın şəxsiyyətdir? Onlar Victor Hugo'da ən güclü qadın obrazı Esmeralda'dır. O seksual obyektdir. Quasimodo daha böyük şəxsiyyətdir orada. Obraz kimi verilir. Amma gəlin biz qayıdaq şərqə. Nizaminin əsərlərində Fitnə Şaha dərs deyir. Nüşabə İskəndərə qalib gəlir. Yeddi gözəldə xanımların baxın, tərifinə baxın. Rəsim çəkirdi, kimyanı bilirdi, fizikanı bilirdi, elmləri bilirdi. Axırda bir-iki səhətdir onun xarici görünüşündən nəsə verir ya vermir. Amma Avropada xanım kimyanı bilirdisə cadugar adını qoyub onu yandırırdılar. Təəssüf ki, Avropada Nizaminin Füzulini orta məktəblərdə tədris eləmirlər. Bizə isə Mark Twain'i, Shakespeare'i və başqalarını tədris eləməklə beynimizdə qadının ikinci sort olmağı, ümumiyyətlə, şəxsiyyət anlamından daha uzaqda durmağı haqqında bir təsəvvür aşıladılar. Və biz əsl mental xüsusiyyətlərimizdən uzaqlaşdıq. Azərbaycanda orta əsrlərdə Azərbaycan şair qadınları, yəni bu qadının savadı olmasa, bacarığı olmasa şair ola bilərdimi, diplomat ola bilərdimi və yaxud da başqa peşə sənət sahibləri ola bilərdilərmi? Yəni Azərbaycan mental xüsusiyyətlərində qadına münasibət başqadır. Mən sual verirdilər ki, niyə sizdə bu İslamda başı örtülü olur? Mən bir şey soruşum axı, normal xristiyanlıqda da, əvvəlki xristiyanlıqda da qadının başı örtülüydü. Bunun o örtünün elmi və təbii səbəbləri var. Bu barədə indi başqa bir mövzudur, böyük bir mövzudur. Ümumiyyətlə, din əmələ gələn, xristiyan dini də və yahudi və İslam dini əmələ gələn ölkələrdə kişilər də çadra geyinirlər. Demək olar ki, küləh qalxanda qumdan özlərini qorusunlar, sifətə kirpulmasın. Həm də günəş şualarından qorunmaq üçün ağ çadra daha müsbət sayılır, çünki günəş şualarını geri qaytarır. Amma bunun başqa bir tərəfi var. Şərq fəlsəfəsində kişinin qadını şəxsiyyət kimi qəbul eləməsi faktoru əsas götürülürdü. Və nağıllarımızdan gələn görməzə, bilməzə vurulmaq o çadradan idi. Çünki danışanda, hətta bəzi nağıllarımızda görsə ortada bir pərdə var qadınla kişinin arasında danışanda, yalnız səsini eşidir. Qadınla danışa-danışa kişi onun şəxsiyyətinə vurulur. Başa düşür ki, bu bunun arxa ola bilər, bu bunun xanımı ola bilər, uşağının anası ola bilər, dostu ola bilər və özündən qoçaq ola bilər. Və ondan sonra o qadını evlənmək təklifi eləyir, yəni şəxsiyyətə vurulur, hələ xarici görünüşə deyil. Və evə gətirəndən sonra məlum olur ki, doşa balmışdı, bal çıxıb. Mən bunu deməkdə məqsədim odur ki, sonra onlara sual verirdim ki, sizdə Məryəm ananın hər hansısa bir ikonası varmı ki, orada başı açıq olsun? Deyirlər, yox. Deyirəm, Azərbaycan xanımı Məryəm ananı oxşamaq istəyir. Deyirdim, çirkvə gedəndə, sizdə kilsəyə gedəndə qadınlar başı açıq mı gedirlər? Deyir, yox, başını örtürlər. Deyirəm, niyə örtürlər? Deyir, onlar Allahın qarşısında. Dedim, amma İslamda qadın kainat hər yerdə də Allah və həmişə Allahın qarşısındadır. Mən bununla demək istəmirəm ki, mən başı açıqlığın ya örtülüyün tərəfdarıyam. Yox, mən yalnız ilmi cəhətdən yanaşmaları burada sizə göstərmək istəyirəm ki, cəmiyyətimizdə qadına münasibət əsl Azərbaycan mental xüsusiyyətlərinə uyğun olmalıdır. Çünki yalnız kişi güclü olan, qadın güclü olanda yanında kişi də güclənir, kişi eləyən deyirlər, onun qadınıdır.